Xalqımız hər zaman qəhrəmanlarına, mərd oğul və qızlarına dəyər verib, xatirələrini yaşadıb. Qazandığımız qələbədə böyük pay sahibi olan onlara bu zəfərləri yaşatdığı üçün sonsuz minnətdarıq. Qəhrəmanlarımızı tanıtmaq, onların adını yaşatmaq hamımızın borcudur. Bu mənada gənclər maraqlı bir ideya irəli sürüb. Kompozisiyanın ideya müəllifi döyüşlərdə iştirak edən Ağa Mehdiyevdir. Rəsimləri isə gənc rəssam Elnur Şirinov ərsəyə gətirib. İşə ilk dəfə başlayanda biraz tərəddüd edirdim, çünki yenə də məsuliyyəti dərk edirdim. Çox işlər görmüşəm, amma bu iş təbii ki, fərqli bir vətənpərvərlik mövzusu olduğuna görə, şəhidlərimiz olduğuna görə məsuliyyətimi birə-bir daha da çox artırdı. Şəhidlərimizin şəklini çəkəndə onların ruhlarını hiss edirdim və çox rahatlıqla, həqiqətən də istinin günün altında olsa da çox rahatlıqla həmin işi yerinə yetirirdim. Müsahibim qeyd etdi ki, rəsimləri yaradarkən bir rəssamla əlavə, həm də vətəndaş kimi hisslərini işə əlavə edib. Kompozisiyanın daha canlı, daha səmimi alınması üçün səy göstərir. Bu əsərin hər detalı, hər nöqtəsi mənim üçün fərqli hisslər yaşadı. İş prosesində bir məsələ daha çox diqqətimi çəkdi. Uşaqlar ətrafıma yığılırdılar, işin gedişatını izləyirlər, mənə suallar verirlər ki, əni siz kimi işləyirsiniz, kimdir bu? Mən də həmin şəxslər haqqında onlara ətrafı məlumat verirdim. Qəhrəmanlarımız, şəhidlərimiz hər zaman yaddaşlarda qalacaq, xatırlanacaq. Onların əziz xatirəsi vətənimiz, ölkəmiz mövcud olduğu müddətdə, yəni əbədi, hər bir Azərbaycanlının qəlbində yaşayacaq. Bəhram Əcəfqozadə, Mirzə Abbasov, Emin Əhmədzadə, Sərçağı.